Assalamualaikum dostlar. Mənim ismim Süreyyəs. Mən sizlərə bugün Peyğəmbərimiz dövründəki balalarını aytdım verəmən. Peyğəmbərimiz dövründəki yaş balalar həmmələri namaz oxuşardı. Çünki Peyğəmbərimiz aytdılar, 7 yaşdan namaz oxuyun balalarınızı, 7 yaşdan namaz oxuyun. Əgər 10 yaşda namaz oxumasa, onların təzirini verinlər. Şu səbəbli balalarını həmməsi məcidcə dolar edir. Birinci səhvdə kətdə erkələr, ikinci səhvdə yaş balalar, üçüncü səhvdə en arka səhvdə ayalar bolardı. Bu səbəbli balalarını məciddən heç kim qovmazdı. Hətta kiçiyinə balalar həm məciddə girib namaz okurdu. Hətta 2-3 yaşlı gödəkçələr ata-analarını üstüye çıkıb alardı. Peyğəmbərimizi nəvələri Həsən ilə Hüseyin imamda Turya məhəllərində boynularıcə apıcı min olardı. Ta səcdədən durmay bunlarını düşürməz idi. Və bir arta adam balalarını məciddən ayırməyən. Şu səbəbli Allah'a dua qılərik. Ənə şu Peyğəmbərimizin məciddədəki kiçiyinə balalar vaxtı gelib kətdə adamlar buluşdu. Tabiyyillər buluşdu. Bütün dünyaya hidayətlər qaçdı. İnsanlara ustazlar buldu. Büyük sərgəldələr buluşdu. Və din bizi ki yetib geldi. Kiriklər dostlar, bölgələşib Allah'a ibadət qılalik. Allah oşuları oşa bizni həm ulu kişi qılsın. Məscidlərə varıb məscidlərdə toldurirlər. Kiriklər dostlar, məsciddən qoyubkən toqalarımızı həm haqlarıya həm dua qılarik. Ramazan dualar qabul olacaq. Amin. İslam yaşları kanalının tərqatışını unutmayın. Assalamu alaikum və rahmatullahi və bərəkatuhu.